Yoksa 30 bin müstəqiliyiz. Ama bu ölkədə hələ də büyük sıkıntı, işsizlik. Ne bileyim, ölkənin dünyanın en zengin ölkələrindən biriyiz. Neftimiz, gazımız, kızılımız, ne bileyim, her şeyimiz. Ama ölkədə büyük insanlar kifayət edir ki, sosial sıkıntı içinde ya, ne yaşlı insan dolanabilir, ne cavan insan dolanabilir, ne uşaq, normal uşaq kula alabilir. Öyle böyle değil. Dünyanın ən zəngin ölkələrindən biri olmağımıza baxmayaraq, hələ də sosial problemlər içində yaşayırıq. Bu fikirləri Kanal 13-ün efirində çıxışı zaman Demokratik Dəyişim Platformasının rəhbəri Əli Mustafa bildirib. 30 ildir müstəqil olmağımıza baxmayaraq, işsizlik, sıxıntı hələ də davam edir. Rusların işğal bölgəsində olan bütün ərazilərdə zorakılığa, yalana, saxtakarlığa söykənən bir idarə etmə var deyə o əlavə edib. Rusun işğal bölgəsində olan ərazidə bir fəlakət var. Geri zəkalı bir idarə etmə var, bir köhnə idarə etmə var, bir zorakılığa, zora, xofa, saxtakarlığa, yalana, riyakarlığa sökənən bir idarə etmə var. Və dəyişə də bilmir. Seçkisi saxta, idarə etməsi saxta, nə bilim, sosial nələri saxta. Yəni ki, Azərbaycan görsə 30 gün müstəqilik, amma bu ölkədə hələ də büyük sıxıntı, işsizlik, nə bilim, ölkənin dünyanın ən zəngin ölkələrindən biriyik. Neftimiz, gazımız, kızılımız, ne bileyim, her şeyimiz. Ama ölkede böyle insanlar kifayet edir ki, sosyal sıkıntı içinde ya, ne yaşlı insan dolanabilir, ne cavan insan dolanabilir, ne uşaq, normal uşaq kula alabilir. Öyle böyle değil. Bu, hamı bunu o dəyişi yüzde görsənəmdən, hakimiyyətdən tələb edir. Ama mən əminəm ki, bu arxada olan güc ki var, bu gerçək sahib, gerçək işğalçı. İşğalçı istəmir. İşğalçı bunun modeli meyilidir. Gerçək eyni şeyleri, yani ki, mən başqa bir respublikada görəcəm. Türkistan'da da her şey görəcəm. Qazaxıstanda da həmin şeyi görəcək. Nə ola bilsin, hansısa məsələlərdə biraz fərqli nələrsə olacaq. Qısası, Rusiyanın buradan getməsi, bax, bu zorakılığa, bir yalana, riyakarlığa, vəhşiliyə, hətta mən dərdim bəlkə də bu milli düşmənçiliyə çevrilən bu rejimdən qurtulmaq şansı verir. Bu, İran da eyni şeydir. İranın da biz indi bəli, güneydə bir 50 milyonluq Azərbaycan türkü var. Öz dilində məktəbi yox, azadlığı yox, siyasi nələri yox, hüquqları yox. Eyni şeyi görəcəyin, eyni şey de İran'dan, İran, yani o rejimlerden kaynaklı. Mesela bu rejimler anti-insani rejimlerdir. Ve düzdür, deyə bilərlər ki, Rusiyanın qurduğu avtoritar rejim Rus xalqını əzir, doğrudur. İranda'ki o totalitar rejim Fars xalqını əzir, o da doğrudur. Yani bunlar anti, sanki başka bir ülkeden, başka bir planetten getirilip durmuş bir hakimiyyət. İnsana karşı olan, o bölgenin, o coğrafyanın vətəndaşına karşı olan, o ölkədə yaşayan bütün insanlara karşı olan, sümürgəçi, zalim, bir rejimlerdir. Bunlardan kurtulmak mütləq lazımdır.